Vaxtınız xeyir olsun əzizəm vətənlər. Vətəndaşlarımızın əksəriyyətini, yəni düşünən beyinləri belə bir sual maraqlandırır. Azərbaycanımızın müzəffər ordusunun tam üstün olduğu bir halda niyə görə biz sona qədər gedib işğal altında olan torpaqlarımızı işğaldan azad etmədik? Bəli, əgər siz də bu suala cavab axtarırsınızsa, sizlərinə xahiş edirəm ki, bu videonu sona qədər izləyəsiniz. Əzizəm vətənlər, 100 minlərlə Azərbaycanlı Ermənistandan deportasiya olundu. Evləri əllərindən alındı. Xocalı soyqırımına etdilər. 600-dən çox dinc sakini amansızca sıxına qətlə yetirdilər. Onun ardından kəndlərimiz, şəhərlərimiz, qəsəbələrimiz, rayonlarımız işğal olunaraq təalan edildi. 1 milyona yaxın vətəndaşımız qaçqın və məcburi köçkün kimi yaşamğa məhkum edildi. On minlərlə şəhid verdik. Mən söyləyirəm Bunlar nəyin uğrunda oldu? Niyə görə oldu? Əlbəttə ki, Dağlıq Qarabağın uğrunda. Bəs onda niyə görə biz sona qədər gedib Dağlıq Qarabağı azad etmədik? Separatçizmə son qoymadıq. Tələsməyin. İkinci Qarabağ savaşı başladı. Adını qoydular Vətən müharibəsi. Vətən müharibəsi yalnız kasıb-küsublar üçün idimi? Varlıların, imkanlıların, aliqarhların özləri də, balaları da qaçıb gizlənib Müharibəni monitor arxasından izlədilər. Amma bir qarnı ac, bir qarnı tox, dövlətin heç bir qayğısını görməyən, kasıbçılıqla böyüyən vətəndaşlarımız əllərinə silah alıb gedib kişi kimi vuruşdular. Bəli, kişilər gedər öndə. Amma ən böyük haqsızlıq onda olacaq ki, belə bir dilim var. İnqilabı yerli zəmat, yəni sadə vətəndaşlar edir. Amma onun bəhrəsini hakimiyyətə gələn alçaq və yaramazlar görür. Kəsəbçüsünün uşaqları vuruşub qan tökdülər, şəhid oldular, amma onun bəhrəsini indi bu alçaqlar mı görəcək? Bu böyük ədalətsizlik olar. İkinci bir məsələ, əzizəm vətənlər. Vətəndaşlarımız İlham Əliyevin ətrafında bir yumruq olaraq birləşdi. Həmrəyliyini göstərdi. Amma İlham Əliyev həmin həmrəyliyə hörmət və sayğı göstərdi mi? Xeyr. Xalqına qucaq açdı mı? Xeyr. Əgər İlham Əliyev xalqına hörmət qoysaydı, həqiqətən də o düşünsəydi ki, bu vətən müharibəsidir. Baxın, zindanlarda 150-dən çox vicdan məhbusu var. Elvin İsayev olmaqla bloqerlərimiz, Əfqan Sadıqov olmaqla jurnalistlərimiz Hacı Talib Bağırzadə olmaqla dindarlarımız, Elçin Əmiraslanov olmaqla bizim amonçularımız və digər vicdan məhbuslarımızı azad edərdi, amma azad etmədi. Türkiyədə şərlənərək həbsə atılan Azərbaycanın qeyrətli oğlu Mübariz Mənsimovu Türkiyə prezidentindən xahiş edib azad edə bilərdimi? Əlbəttə ki, edə bilərdi. Amma bunu etmədi. Görün, Mübariz Mənsimov Azadlıqda olsaydı ordumuza nə qədər dəstək verərdi. Düzdür, bəzi vətəndaşlarımız dəstək oldu. Təşəkkür edirəm onlara. Onların halbu ki heç bir siyahıda adı yoxdur. Amma meydanın əksəriyyəti özlərini reklam edənlərə. Üzr istirirəm, üzdən iraqlara qaldı. Amma mübariz kimi oğlumuz azadlıqda olsaydı belələrinə ehtiyac qalmazdı. Əziz vətənlər, fürsətdən istifadə edərək Bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Məzarları nurla dolsun. Bütün qazilərimizə can sağlığı arzulayıram. Allah şəfa versin. Savaşda iştirak edən, arxa cəfədə olan bütün bizim əsgər və zabit heyətimizə təşəkkürümü bildirirəm. Çünki onlar bizim başımızı uca ediblər. Onlar bizim başımızın tacıdır. Onlar ali zirvədə bizim üçün ən gözəl insanlardılar. Hər birinə təşəkkür edirəm, bir vətəndaş olaraq minnətdaram. Bəli, 2-ci Qarabağ savaşı başladı. 44 gün davam etdi. Müharibə belə şeydir ki, onu heç kim əvvəlcədən proqnozlaşdıra bilməz ki, necə olacaq. Amma sağ olsun Azərbaycanın müzəffər ordusu irəlilədi, uğurlar qazandı, Xadrudu azad etdik, Dağlıq Qarabağın ərazisini deyirəm mən. Daşaltını azad etdik və Şuşanı azad etdik. Nə baş verdi? 44-cü müharibə getdi, hər şey gözəl idi. Amma bir gündə hər şey dəyişdi. İlham Əliyev 8-i atasının, yəni Heydər Əliyevin məzarına gedərək, "Ata, mən Şuşanı aldım" dedi. Həmin günün səhər tezdən yan 8-i Azərbaycanın müzəffər ordusu Xankəndi istiqamətində ucuma keçmişdi. Bəli, Azərbaycan ordusu Xankəndinin astanasında idi. Hətta bəzi istiqamətlərdən girmişlər də içəri. Amma əmr gəldi ki, dava çəkilin. Bunu bilmək istəyirsinizsə, bizim əsirlikdə olan bəzi hərbiçilərimiz də öz videolarında, öz müsahibələrində deyiblər. Məhz ondan sonra bizim ordumuz çəkinməyə başladı, itkilərimizi də məs o zaman verdik. Əzizəm vətənlər. Qayıdıram videonun əvvəlinə. Bəs niyə görəsə ona get, sona qədər getmədik? Bunun sualını Vladimir Putinin bir müsahibəsində tapdım. Vladimir Putin belə deyir. Mən İlham Əliyev və Paşanyanla telefonda danışıqlar aparırdım. Onları atəşkəsi dayandırıb ması arxasına oturmaqı xahiş etdim. İlham Əliyev belə bir şərt irəli sürdü. 7 rayonu Ermənlər bizə qaytarır və Şuşa şəhəri Ermənilərin nəzarəti altında nəzarəti altında yenə təkrarlayıram. Ora Azərbaycanlı qaçqın və məcburi köçkünlər qaytarılır. Yəni İlham Əliyev Şuşanın Ermənlərin nəzarəti altında qalmasına heç Bir vaxt narazı olmayıb. Onda belə çıxır ki, İlham Əliyevin Dağlıq Qarabağ'ı azad etmək niyyəti olmayıb. Muharibə gedib, görüb ki, irəliləyirik və irəli deyib. Sağ olsun Azərbaycan ordusu ki, o cürünə ağır şəraitdə tarixdə belə bir hərbi əməliyyat olmayıb ki, onu belə incəliklə icra ediblər. Yəni Şəhanın daşaltımının alınmasını deyirəm. Əməyə keçən hər bir adama təşəkkürümü bildirəm. Tehran Mənsumova, Hökmət Mirzayevə, Mayis Bədxudarova, yəni bütün bizim zabit və hərbi cə heyətimizə gözəl əməliyyat keçiriblər. Amma sona qədər getmədik. Əzizəm vətənlər, İlham Əliyev indi Şuşanı mədəniyyət şəhəri elan edir. Çox gözəl, çox bəhkizə. Mən özüm incə sənət adamıyam, bunu dəstəkləyirəm. Amma indi yeri və zamanı deyil. Şuşaya qəhrəman şəhər adı vermək lazım idi. Azərbaycanın ən müasir silah sursatını orada yerləşdirmək lazım idi. Havadan müdafiə komplekslərini orada yerləşdirmək lazım idi. Şuşanı bərkitmək lazımdı. Bəlkə biz bilmirik İlham Əliyev Putinə və digərlərinə söz verib ki, orada heç kim məskunlaşdırmayacaq. Çünki özü də bu yaxınlarda belə deydi axı. Dedi ki, oradakı binalar sınıq salxaqdır, xırşovqalardır. Halbuki Bakıda əhalinin əksəriyyəti xırşovqalarda yaşayır. Oranı mədəniyyət mərkəzi edib, ora Azərbaycanın hamı yaşamağı etmirəm. Bəzi düşük şou biznes əhlini dəvət edəcək. Rusiyanın zarasını, jasminini, Ermənistanın xalq artistlərini, Rusiyanın tanınmış müğənnilərini dəvət edib orada yiyib, içib, kəf çəkəcəklər. Yəni guya bunlar xalq diplomatiyasını həyata keçirəcəklər. Və Mehriban xanım Əliyeva demişkən, Ermənlilər bizmillət deyil. Haçansa biz onlarla dost olub şərab içəcəyik. Bəli, ola bilsin ki, bunlar olsun, heç də təəccüblənməyin. Əziz vətəndaşlar, mən isə düşünürəm ki, bir vətəndaş olaraq Azərbaycan ordusu sona qədər gedib Xankəndində bayrağımızı sancmalı idi və digər ərazilərimizi, yəni bütövlüklə Dağlıq Qarabağı işğalçılardan, separatizmlə təmizləməli idi. Mən Demirəmə bütün ermənləri biz qırıb çatmalıyıdıq. Xeyr, Azərbaycan ordusu Cenevrə konvensiyasına uyğun olaraq hərəkət edib. İnsanlığa qarşı heç bir vəhşilik etməyib. Yəni hər şey hərbi qanunlar çərçivəsində olub. Halbuki Arayik Aratsunyyan insanlığa qarşı cinayət törədib. Bizim Bərdəni, Gəncəni balistik raketlərindən vurub. Bəs niyə görə biz onun hökumiyyətə son qoymadıq. Suallar çoxdur, əlbəttə ki. Əzizəm vətənnərlər, sözümün canı odur ki, İlham Əliyevə Dağlıq Qarabağ lazım olmayıb. O müharibəni ona görə başladı ki, artıq vətəndaşlarımız çox narazı idi. Korrupsiya, rüşvət xoruq bir yandan, bahalaşma bir yandan, koronavirus bir tərəfdən Xalq artıq qalxıb Dağlıq Qarabağı, digər işğal altında olan ərazilərimizi istəyirdi. O müharibəni ona görə başladı. O bilmirdi ki, bizim ordumuz belə uğurlar qazanacaq. Bəli. Əziz vətənlər. Və sonda onu demək istəyirəm ki, belə bir də dilim var. Deyir ki, müharibəni hər bir adam başlaya bilər. Bu İlham Əliyevə aiddir. Amma onu uğurlə başa çatdırıb qələbə hər adam qazana bilməz. Bəli. İlham Əliyev qələbəni sona qədər aparmadı. Bir arzumuz da ürəyimizdə qaldı. Biz Xocalıların qisasını Xocalıda ala bilmədik. Orda tökülən, yəni Xocalıların, orada tökülən qanını biz ala bilmədik. İlham Əliyev Qələbə bizə nəfəs kimi yaxın olduğu bir halda bizi tam qələbədən məhrum etdi. Nəysə, diqqətinizə görə hər birinizə təşəkkür edirəm. Sağ olun. <laughs>